Hamıya salam. Əlaqədə Guru Markets. Şirkət haqqında ümumi məlumatla başlayırıq. Aşağıda hər bir parametrə daha ətraflı baxaq. Lazım gələrsə dayana bilərsiniz. Tədqiq olunan şirkətin bütün parametrlərinə ətraflı baxa bilərsiniz. İndi təşkilatın mövcud fundamental göstəricilərini nəzərdən keçirəcəyik. GGN və Ticker, GGN. 19 aprel 2025-ci il tarixinə olan məlumatlara əsaslanan baxış. Təsnifatına görə Guru Markets şirkət GGN və alt kateqoriyaya aiddir. Dnan qiymətləndirmədə 47 şirkət iştirak edir və bu çox təmsil edicidir. Bu videonun sonunda son həll yollarına baxın. Şirkət üçün ümumi nəticə 10 baldan 8 bal. Alt kateqoriya üzrə orta nəticə -3,1 baldır. Çox geniş baxsanız, ümumilikdə ABŞ bazarında. Ümumilikdə bazar üzrə orta nəticənin 1,8 bal olduğunu qeyd edə bilərik. Şirkətin 8 bal göstəricisine qarşı GGN və şirkətin səhmlərinin qiymətinin dinamikasının müqayisəsi GGN və alt kateqoriyalı şirkətlər. 12 ay sonra hissələri görəcəyik. GGN və 3,6% dinamika nümayiş etdirib. Alt kateqoriyadakı qiymət dəyişikliklərinə qarşı %23,5. Bu açıq-aydın heç nəyi göstərmir, lakin bu faktı yadda saxlamaq lazımdır. Təşkilatın bazar kapitallaşması GGN və 8,8 milyard dollar dəyərində qiymətləndirilib. 58 milyard dollarlıq alt kateqoriyanın bazar kapitallaşması ilə GGN və 15,8% paya malikdir və alt kateqoriyaya daxil olan iri şirkətlərdən biridir. Şirkətin balans kapitallaşması 3,57 milyard dollar təşkil edir. Və alt kateqoriyanın kapitallaşması 18 milyard dollardır. GGN və payı 20,366% təşkil edir. Bazar və balans kapitallaşmasının paylarını müqayisə edərək aşağıdakıları görəcəyik. Paylaş GGN və alt kateqoriyada bazar dəyəri qiymətləndirildikdə 15,8% təşkil edir. Balans dəyəri 20,366% təşkil edir. Bu, bazar kapitallaşma payının 35% artmasıdır. Şirkətin bazar payının və alt kateqoriyanın balans kapitallaşmasının qiymətləndirilməsi, yaxşı, 1 bal. Təşkilatın maliyyə öhdəlikləri 1,498 milyard dollar təşkil edir. Borcun balans dəyərinə nisbəti şirkətin kapitalının 42%-ni təşkil edir. Şirkətin borc səviyyəsi üzrə nəticə, yaxşı, 1 bal. Şirkətin bazar dəyərinin mənfəətinə nisbəti 105,4. 0 alt kateqoriyasında orta qiymətlə bu alt kateqoriyadan əhəmiyyətli dərəcədə yaxşıdır. Alt kateqoriyadakı şirkətlərlə müqayisədə bazar qiymətinin qazanc göstəricilərinə görə qiymətləndirilməsi çox yaxşı, 2 bal. Son 12 ayda mənfəət 84 milyon dollar olub. Gələcək 12 ay üçün mənfəətin ilkin olaraq 535 milyon dollar olacağı gözlənilir. Bu, hazırki göstəricidən 540,7% çoxdur. Gözlənilən gələcək mənfəət göstəricilərinin alt kateqoriya ilə müqayisədə qiymətləndirilməsi, yaxşı, 1 bal. Şirkətin gəlir balansına qiyməti 4,4. Alt kateqoriya üzrə orta göstərici 4,7-dir və bu, alt kateqoriya üzrə orta göstəricidən 6% aşağıdır. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə bazar qiymətinin gəlir göstəricisine görə qiymətləndirilməsi, yaxşı, 0,5 bal. Son 12 ayda gəlir 1,980 milyon dollar olub. Gələcək 12 ay üçün gəlirin ilkin olaraq 3,650 milyon dollar olacağı gözlənilir. Və bu, indiki vaxtdan 84% çoxdur. Alt kateqoriyadakı göstəricilərlə müqayisədə təxmin edilən gələcək satış göstəricisinin qiymətləndirilməsi, yaxşı, 1 bal.
Marja 4,2% təşkil edir. Alt kateqoriya üzrə orta göstərici -58,7%dir. Alt kateqoriya üzrə orta göstərici ilə şirkətin göstəriciləri arasında fərq 62,9% təşkil edir. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə gəlirliliyin qiymətləndirilməsi yaxşı 0,5 bal. Alt kateqoriyada işçilərin sayına görə şirkətin payı 18,354% təşkil edir. Bu da bazar kapitallaşmasının payından 22% çoxdur. Və bu, şirkətin bazar dəyəri arasındakı uyğunsuzluğu göstərir. Qiagen NV çox güman ki, qiymətləndirməyə doğru. Şirkət işçisinə düşən kapitalın məbləği $1526.000-dır. Alt kateqoriyada isə $1857.000 var. Alt kateqoriya üzrə orta göstərici ilə şirkətin göstəriciləri arasında fərq 17,8% təşkil edir. Alt kateqoriyadakı göstəricilərlə müqayisədə bir işçiyə düşən kapitalın miqdarının qiymətləndirilməsi yaxşı 0,5 bal. Şirkətin bir işçiyə düşən mənfəəti $14,500-dır. Alt kateqoriyada orta göstərici -$231,900-dır. Və alt kateqoriya üzrə orta göstərici ilə şirkətin fəaliyyəti arasındakı fərq $246.000-dır. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə fərdi işçiyə düşən mənfəətin qiymətləndirilməsi yaxşı 0,5 bal. Şirkət işçisinə düşən gəlirin payı $343.000-dır. Alt kateqoriyaya görə $395.000. Alt kateqoriya üzrə orta göstərici ilə şirkətin göstəriciləri arasında fərq 15%dir. Alt kateqoriyadakı göstəricilərlə müqayisədə bir işçiyə düşən gəlirin qiymətləndirilməsi dözümlü 0 bal. Satış əməliyyatlarının həcmi 1,9%, alt kateqoriya üzrə orta hesabla 10,4% təşkil edir. Bu, qısa bir sıxılma riskinin göstəricisidir. Göstərici RSI 14 şirkət üçün %51 səviyyəsini göstərir. Qiagen NV. Alt kateqoriyada isə RSI səviyyəsi 14, təxminən 43% təşkil edir. Potensial olaraq alt kateqoriyanın səhmləri şirkətin səhmlərindən aşağıdır. Qiagen NV. Şirkətin səhmlərinin faktiki qiyməti təxminən $40,7-dır. Şirkətin səhmləri üçün konsensus qiymət hədəfi təxminən $49,16-dır. Cari təxmin və konsensus proqnozunun dinamikası təxminən 21%dir. Gəlin sifariş cədvəlinə keçək, o sizin üçün əlçatandır, ona keçid bağlanmış şərhdədir. Sifariş cədvəli bu mövsüm məlumat və arayış qiymətləndirmə sistemi tərəfindən açıq şəkildə qəbul edilən bütün qərarları ehtiva edir. Markets. Sifariş cədvəlinə giriş pulsuz və pulsuzdur. Link bağlanmış şərhdə. Şirkətin qiymətləndirməsinə əsaslanır. Qiagen NV. Səhmlərin qiymətləndirilməsi üçün məlumat və arayış sistemi Markets aşağıdakı qərar qəbul edildi. Bir səhm üçün $40,7 qiymətində alış sifarişi açın. Sövdələşmə şirkətin kifayət qədər yüksək qiymətə malik olması səbəbindən açılıb. Şirkətin qiymətləndirməsi qiymətləndirmə yanaşmasından, Akimin indeksindən istifadə etməklə aparılmışdır. Mənfəət götürmək 43,64 səviyyəsində müəyyən edilmişdir. Stop loss 37,78 səviyyəsində müəyyən edilib. Sifarişin mənfəət götürmək və ya zərəri dayandırmaq yolu ilə bağlanmadığı halda. Bu halda sifariş 19 may 2025-ci il tarixində ticarət sessiyasının sonunda avtomatik bağlanır. Və ya bu tarixdən əvvəlki son ticarət günündə. Ticker RAA balanslaşdıran satış sifarişidir. Balanslaşdırma ticarəti ilə bağlı video bu kanalda yayımlanacaq və ya artıq yayımlanıb. Sifarişlərdən hər hansı birinin bağlanması halında əsas və ya balanslaşdırma. İkinci sifariş cari səviyyədə müəyyən edilir. Sona qədər izlədiyiniz və məlumat və istinad sistemindən istifadə etdiyiniz üçün hamınıza təşəkkür edirəm. Markets.
Siz hamınız həqiqətən bütün dünyanın ən gözəl tamaşaçısınız.